Salam, hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər. Gördüyünüz sual bir məçhulu tənliklər bölməsindəndir. Tək nömrədir, bənzəri yoxdur. Səhv etmirəmsə, qəbulda iştirak etməyib hələ. Ola bilər bu il, ikinci qruplarda iştirak etsin, gələn baxaq maraqlıdır. 3x kvadrat üstəgəl bx üstəgəl 4 bərabərdir 0. Tənliyinin köklərindən biri mənfi 1 olarsa, amma İkinci kökü bu tənliyin kökü ilə üst-üstə düşərsə, M hərfinin qiymətini tapın. İndi x1 və x2 varsa, mütləq V teoremi meydanda olacaqdır. Mütləq. Ona görə biz burada V teoremini istifadə etməliyik. Hörmətli izləyicilər, indi bax, V teoremi gəlir. Köklərinin hasili bilirik ki, qaydalara görə C böl A-dır, yəni 4 bölü 3, düzdür mü? Amma köklərinin cəmi mənfi 1 böl A-dır, yəni mənfi 1 böl 3. İndi biz nə edirik? X1-in qiymətini yerinə yazarıq, X2-ni taparıq, düzdür mü? Sonra ikinci qaydada X1-in X2-nin qiymətini yerinə yazıb, B hərfinin qiymətini taparıq. Düzdür mü? Sonra davam edərik, başlayaq. İndi bu qaydada X1-in yerinə mənfi 1 yazıram. Və buradan X2-nin qiymətini mənfi 4 böl 3 alıram. Belə. Sonra ikinci qaydada, yəni tənliyin köklərinin cəmi qaydasında, X1-in yerinə mənfi 1, amma X2-nin yerinə mənfi 4 böl 3 yazıram. Və buradan B hərfinin qiymətini alıram. Olur, B bərabərdir 7. Düzdür mü? Qalsın burada. Devam edək. Nə demişdi? Tənliyin ikinci kökü bu tənliyin kökü ilə üst-üstə düşərsə. İndi biz bu tənliyin kökünü tapaq. Tənliyin kökü dedikdə x nəzərdə tutulur. Yəni biz buradan x-i tapaq. Olur, 6x bərabərdir. M minus b üstəgəl 2. Buradan olur ki, x bərabərdir. M minus b üstəgəl 2 böl 6. Bu nədir? Bu tənliyin ikinci köküdür. Bax, bu tənliyin ikinci kökü ilə üst-üstə düşərsə. Yəni, nə edirik? X2-ləri bərabərləşdiririk. Bax, bu X2-dir. Aydındır mı? Təkrar edirəm. Məsələn, şərtində deyilirdi ki, tənliyin birinci kökü mənfi 1-dir, amma ikinci kökü bu tənliyin kökü ilə üst-üstə düşərsə. Bu tənliyin də kökü M minus B plus 2 böl 6-dır, amma mənim tənliyimdə ikinci kökü mənfi 4 böl 3-dür. Ona görə mən var, nə edirəm? Bərabərləşdirirəm. Bərabərləşdirək. İndi M hərfini və daha doğrusu B hərfini qiymətini yerinə qoyub, buradan nəyi tapaq? M-i tapaq. Olur. M minus 7 üstəgəl 2 böl 6. Çarpaz vuraq. M minus 5 olur. 3 vurma. M minus 5 bərabərdir 6 vur 4. Yəni, mənfi 4. Olur, mənfi 24. İndi buradan olur. M minus 5 bərabərdir. Mənfi 24 böl 3, mənfi 8. M bərabərdir mənfi 3. Biraz uzandı deyəsən, amma qırdalıqları ilə yazdım. Bu qədər sizə vurular.